Sosyal şəbəkələrdə Hüseyinçi ləqəbi ilə tanınan və bir müddət əvvəl dövlətə xəyanət ittihamı ilə 17 il müddətinə azadlıqdan məhrum edilən Kərbəlayı Səbuhi Səlimov həyatını itirib. Qafqaz İnfo xəbər verir ki, mərhumun ailəsi Amerikanın səsinə bildirib ki, Səbuhi Səlimov ötən gün Bakı Apellyasiya Məhkəməsində vəfat edib. Belə ki, məhkəmə prosesində Səbuhi Səlimov barəsində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü qüvvədə saxlanılıb. Bundan sonra Səbuhi Səlimov ürək tutmadan dünyasını dəyişib. Məlumat üçün qeyd edək ki, həbsdə aclıq aksiyası keçirən Səbuhi Səlimov ötən il Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin 274-cü Dövlətə Xəyanət maddəsi ilə ittiham olunub. İttihama görə Səbuhi Səlimov İran xüsusi xidmət orqanı olan SEPAH-la əməkdaşlıq edib və onlardan təlimatlar alıb.